Ben böyle tüm Azərbaycan xalqı, mənim fikrim var, sözüm var. Vidadi İskəndərli, o 31 dekabrda bir çıxışına bu qulaq asmışdım. Vidadi İskəndərli belə aşıbıqaya səhvə yol vermişdi ki, İlham Əliyevə dəstək olanlar namussuzdur, qeyrətsizdir. Mən də öz fikrimi bildirdim Vidadiyi. Dedim, Vidadi müəllim, prezidentə dəstək olanlara söyüş söymək lazım deyil. Vidadi İskəndər dedi ki, prezidentə dəstək olanlar namussuzdurlar, qeyrətsizdirlər, oğraşdılar. Mən də Vidadi İskəndərin cavabını verdim. Mən də qayıtdım Vidadi İskəndər dedim ki, namussuz da varsan, qeyrətsiz də varsan, oğraş da varsan. Sonra Vidadi İskəndərin adamları mənə ağır-ağır söyüşlər söydü. Söyüşlər göndərdilər mənə. Ola bir dənə söyüş göndərdilər. Mən 5 dənəsini yazıb göndərirdim. Mən heç kimə anabat söyüş söyməmişəm. Birinci Vidadi İskəndərinin adamları başladı mənə söyməyə. Əgərlərim Əli Kərəmli olsa prezident, Sa Qəmbər olsa prezident, adından asılı olmayaraq, kim Azərbaycan dövlətinin başçısı olsa, hansı bir nazirimizi, hansı bir Azərbaycan xalqının fərqi yoxdur, şəklin yapışdırsalar qərib yerdə, tualetə, zibil vedrəsinə, mən yenə öz fikrimi söyləyəcəm. Azərbaycan xalqının, millətimin, şəklin yapışdırmayın heç yerinə, söyüş söyməyin, ay millət. Mənə ağır-ağır söyüşdə gəldiyinə görə, mən böyüklərimizdən, analarımızdan, bacılarımızdan, qardaşlarımızdan və körpələrdən üzr istəyirəm. Bugünlərim mən canlı efirə çıxdım. Mənə söyüş söyənləri canlı efirdə söyüş söydüm, göndərdim. O söyüşdə aiddir. Mənə söyüş söyənlərə. Yenə deyirəm, böyüklərimizdən, analarımızdan, bacılarımızdan üzr istəyirəm. Dönə-dönə milyon dəfə. Vidadi İskəndərinin şəkillərin atmışam YouTube-a. Orduxanı da. Orduxanı mən nə söymürəm? Məhəmməd Mirzəyevi nə söymürəm? O bizi insanları nə söymürəm? Dövlətə prototip çıxanları. Onca söymürəm ki, onlar YouTube-da anabat söz söyməyib. Sadəcə olaraq şəkil yapışdırıb. Mən də onların təhmən yox. Dostlardan, tanışlardan şəkil yapışdırmışıq tualetlərə. Rusiyada. Hal-hazırda yaşayan Rusiyada. Vidadi İskəndərli hakimiyyətə gəlmək istəyir. Danışığım bilmir. Ay Vidadi İskəndərli, bəlkə mən bu videoma qulaq assın. Səndən siyasətçi olmaz. Söyüş söyüşsən, YouTube-da ağır-ağır söyüşlər söyüşsən. Sən öz ova hörmət eləmirsənsə, sənə heç kim hörmət eləməz. Mən səni prizivant eləmirəm. Sən söymüşəm, bir də deyirəm. Yaxşı elib söymüşəm, əlimin içindən gəlir. Bir də deyirəm, oğraş da varsan, namussuz da varsan. Mənə kim anabat söz söyübsə, yenə deyirəm, canlı efirdə bıraxmışam, qəşək-qəşək söyüşlər, 2019-cu ilin söyüşlərdir, tələ çıxıb. Baxın, mənə söyənlər, ləzzət alın. Dövləti biz Rusiyada dəstəkləyirik və dəstəkləyəcəyik də. Siz nazir olsun, siz prezident olsun, siz prezidentin ailəsi olsun. Söhbət gedir indiki hakimiyyətdən. Şəkilin hala yapışdıracaqsa, söz söyəcəksa, mən də sizə çıxacam protif. Mən tək deyirəm, 750 nəfərik. 750 nəfər. Sağ olun, bütün analarımızı, bacılarımızdan bir daha üzr istəyirəm. Bundan qabaq çıxışımda ağır-ağır söyüşdə söymüşəm. Mənə söyənlərə aiddir. Mənə kim söyüş söyübsə, hamısı YouTube-dum mənim kanalım altında var. Mənə ağır-ağır söyüşdə gəldiyinə görə mən onlara cavab yazdım ki, söyüş söyməyin. Onlar mənə söyüş göndərdilər yenə. Onlara mən canlı efirdə qəşəng söyüşdə söymüşəm. Yenə bütün analarımızı, bacılarımızı üzr istəyirəm. Hüzuri hesab edin ki, başından papaq var. Tələmişəm, idmandan gəlirəm. Bütün Azərbaycan xalqını salamlayıram. Allah bütün millətimi qorusun. Hamısın. Can sağlığı, uzun ömür. İlham Əliyevə biz dəstəyik və dəstək olacağıq.
Sağ olsun Azərbaycan hakimiyyəti.